Bakı 2015 birinci Avrokonlarının məşəli mayın 30-da Qobustana gətirildi. Azərtaş xəbər verir ki, Avrokonlarının məşəli məhkum müəllim Fərid Əzizov qəbul etdi. Sonra 10 nəfər məşəlçi yürüşə başladı. Onlar yol boyu növbə ilə məşəli bir-birini ötürərək Heydər Əliyev prospekti boyunca 2,5 km məsafə qət etməklə şəhərin bayraq meydanında qurulan səhnəyə gəldilər. Karatinin Piroksin Kaymay növü üzrə 3 qat Respublika çempionu İbad Rızazadə səhnəyə qalxaraq burada qurulan məşəli alovlandırdı. Xanım Nağı Adil Ağayev, Nail Babayev, Azərtaş Qobustan. Və beləliklə, qədər sizin şəhərinizin ən gözəl güdür şəkildə alışmaya verir dostlar.